Bugün gençler bura öz kitablarını sevimli yazıcılarına imzalatmak için toplaşıklar. Gençler harada mag orada diyerek biz de onlara koşuluruq. İmza günü ilə bağlı danışmamışdan öncə qısaca deyim ki, 3 kitab müəllifi Ziya Səfərbəyov Moskva Dövlət Universitetində biznesin təşkili və idarə edilməsi ixtisası üzrə təhsil alsa da, insan psixologiyası və jurnalistikaya dərin maraq göstərir. Həmçinin gənc nəslin mənəvi və fiziki problemlərinin səbəbləri, həlli yolları haqqında da araşdırmalar aparır. Onu sevməyə məhkumam kitabı ilə tanınan yazarın sonuncu kitabı isə Mənim Lənətlənmiş Dünyam adlanır. Abşin Reclife şirkəti ilə müqavirəyə əsasən artıq bu əsər Amerikan, İtalyan, İspan, Fransız və Alman oxuculara tanışdı. İndi 80% insanlar sevgidən oxumaq istəyir. Yalnız birinci kitabımız sevgidən deyildi. Bu sırf narkomaniya və zorakçılıqla bağlı bir kitabdır. Bir məsələyə fərqli prizmadan baxıram və bu prizmadan yəni insanlara daha açıq, aydın nəyisə çatdırmaq istəyirəm. İmza gününə toplaşanları görüb belə qərara gəlmək olar ki, əksəriyyəti gənclər olan auditoriyanın kitaba marağı gözlənilənlən çoxdur. Sevimli yazıçıları ilə daha yaxından tanış olub, kitablarını imzaladıb, bugünü xoş xatirə kimi yaddaşına həkk edən hər kəs böyük maraq və simasında gülüşlə tədbirə qatılmışdı. Elə biz də MAG kollektivi olaraq öz növbəmizdə yazara gələcək fəaliyyətində uğurlar arzu edirik. Sevgi yaş bilmir, sevgi qocalmır, sevgi müvəqqəti dayanacaq deyil, əbədi sığınacaqdır, deyir müəllif öz əsərində. Bəs görəsən yazıcımızın maqları öyrək sözü nədir? Uğurlar, sizi izləyirəm, çox gözəl mövzulara toxunursunuz, həqiqətən də davamlı olsun, bol bol uğurlar, çox sağ olun.